Siz mai gününe gündü? Kimden duydu bağladı? Mehmet'den duydu. Sizce həmin gün telekanalların ekran köşelerinde Heydar Əliyevin şəklində münasibətiniz necədir? Allah, süper. Nəyə görə? Müstəqil Azərbaycanın ilk Azərbaycan yaratıcısı Məmmədən Rəsulzadə, ilk Azərbaycan müstəqil Azərbaycan yaratıcısı isə Heydər Əliyev. Amma Rəsulzadə nə Heydər Əliyevin şəkli yan yana olsa süper. Məmmədən Rəsulzadə. Dövlət başçısı olduğuna görə qoyurlar, amma əslində elə olmamalıdır. Müstəqillik günü. Banisi Məmmədəmir Rəsulzadə. Məmmədəmir Rəsulzadə bu şeyin banisi olur da, yəni onun şəkli olsa daha yaxşı olardı. 28 may gününə gündür. 28 may Azərbaycan Respublikasının yarandığı gündür. Kimin adı ilə bağlıdır? O, banisi kimdir? O Cümhuriyyət Başkanı Məmmədəmir Rəsulzadə. Sizcə 28 may günü telekanalların köşəsində Heydər Əliyevin şəklinin olmasının münasibətiniz necədir? Çox əla, Heydər Əliyev də bizim Azərbaycan Respublikasının milli lideridir. Yəni ki, o elə lider kimi də o görməliyik. Sorğu keçirdiniz, sağ ol, sağ ol. Yox, başın gecikirik. Azərbaycan müstəqillik günü. Məmmədəmir Rəsulzadə. Valla o dövrdə mən yenə deyirəm ki, bu dövləti Məmmədəmir Rəsulzadə yaratdığına görə mən hesab edirəm ki, köşüyə də, başa da, ayağa da Məmmədəmir Rəsulzadə şəkli qoyulmalıdır. Müstəqillik günü. Kimin adı ilə bağlıdır? Bəli. Kimin adı ilə bağlıdır? Banisi kimdir? Məmmədəmir Rəsulzadə. Sizcə həmin gün telekanalların ekran köşələrində Heydər Əliyevin şəkli qoyulur. Münasibətiniz necədir? Məmmədəmir Rəsulzadə qoyulmalıdır. Çox sağ ol. Heydər Əliyevin burada rol yoxdur. Müstəqillik günüdür. Hələ siz tələbəsiniz. Kimin adı ilə bağlıdır? Respublika günü adlanır. Kimin adı ilə bağlıdır? Banisi kimdir yəni? Həmin gün Azərbaycan Demokratik Respublikası yaranmışdır. Məmmədəmir Rəsulzadə və eyni zamanda Topçu Başı münasibətin biz deyil. Çünki mənim fikrimcə, deməli bir ədəbiyyatçı kimi mən onu deyərdim ki, Məmmədəmir Rəsulzadə onun banisi oldu, onun qurucusu oldu və eyni zamanda Əliyev də onun davamçısıdır. 28 may günü nə gündür? Azərbaycanın müstəqilliyi günü. Kimin banisi kimdir? Banisi bizim özünə qonaqlar. 28 may günü nə günüdür? Müstəqilliyi. Banisi kimdir? Heydər Əliyev. 28 may ilə bağlı. Bu yaxşıdır. Respublika. Məmmədəmir Rəsulzadə. Mənim nəsibət belədir ki, yəqin ki 28 may gününün SSR tərəfindən ləğv olunmasını ondan sonra 70 ildən sonra Heydər Əliyev hakimiyyətə gələndən sonra onu yenidən gündəmə gətirdilər. Yəqin ki, bunun əlaqədarı var. Kimin adı ilə bağlıdır? Məmmədəmir Rəsulzadə. Həmin gün TV köşələrində Heydər Əliyev şəkli qoyur. Buna münasibətiniz necədir? Çox pis. Kəskin olaraq pis. Məhz? Heydər Əliyev heç bir adət yoxdur Müstəqillik. Valla, biraz ağır ifadədir amma soxuşdururlar da zornakı. Heydər Əliyev nə bilim, banidir, filandır, heç mükəndir. Onun 28 maylə nə əlaqəsi var ki? Banisi 18-ci ildə yaranıb, Məmmədəmir Rəsulzadə yazılır. Sonra yenidən Azərbaycan qurulanda Heydər Əliyevin, müminin lideri Heydər Əliyevin səyi nəticəsində Respublika Məmmədəmir Rəsulzadə. Sizcə həmin gün TV köşələrində Heydər Əliyevin şəkli vurulub. Bundan münasibətiniz necədir? Vallahi onu deyəməz. Siyasətə qoşulmuruq biz. Biz siyasətdən uzaq kitabxanaçılarıq. Banisi kimdir? Məmmədəmir Rəsulzadə. Həmin gün TV köşələrində Heydər Əliyevin şəkli vurdu. Bundan münasibətiniz necədir? Onun da vurmaq lazımdır, buna vurmaq lazımdır. Amma demokrat resultatı yaranmasının bağlısı Məmmədəmir. 28 may günü nə gündür? Respublika. Banisi bilirsiniz kimdir? Banisi?